O gün donda bayrağını öpürdü. Bayrağı öpürdü, onu bayrağa bükmədilər. Onu vətən xaini çıxardıblar. Məni xəcalatlayıb qoydular. Bizi xəcalatlı qoydular. Bugün Prezident aparatının karşısında Prezident İlham Əliyevə müraciət üçün gəlmiş, tərtər hadisələri zamanı oğlu işgəncə ilə öldürülən analardan birinin ürək dağlayan müraciətini sizə təqdim edirik. Süleyman Kazımov kapitan. Öləndən sonra mənə bəraət verib. İki uşaq elə deyib, atoz budur. Sual verəyəm Prezidentimə. Mən uşaqlara nə deyim? Deyib, atoz bu kağızdır. Nə deyim? Öləndən sonra bəraət verib. Çıxma hükümətin başına. Belə yaşayışın başına. Mən yaşamaq istəmirəm. 5 ildir gecə gündüz ağlayıram. 4 ildir. Gecə gündüz. Kömək eləyin. Ay Azərbaycan vətəndaşları. Bizə kömək eləyin. Öləndən sonra mənə bəraət verib. Deyir mənə ki, erməni vurmayın, mən ona şəhidlik adı verib bilmərəm. Mən bilmirəm onu kim vurub, de mənə görüm kim öldürüb onu. İşgəncə ilə, işgəncə ilə öldürüblər onu. Oğuzuna familiyasını et xanım. Kazımov Süleyman. Sizin öz atman, öz at familiyası deyim. Qurbanova Leyla. Qurbanova Leyla. Başlı sağ olsun xanım. Təkrar işinə görə oldu. Bəli, bəli. Öləndən sonra bəraət verir mənə deyir qayda qanun. Nə qayda qanunla danışırsan sən? Hansı qayda qanunla mənə deyə bilərsən sən? Ay böyüklər, prezidentim, sənə mən nə qayda qanun deyə bilərsən? 4-ü tutubsan, 7-si öldürübsən. Harada belə bir şey görülüb? 50 dəfə də gəlmişim. 100 dəfə bizi qəbul edir. Mən 4 ildir bu qaflar. Çeynəyirəm, ney mən üçün? Ney mən üçün? Niyə vermir bə? Heç olmasa bu şəhidlik adı versin. Nə istəyirik onu öldürübsən? Şəhidlik adı ver də. Sən erməni öldürübsən. Mən üçün sən ermənisən. Mən üçün Azərbaycan xalqı olaraq sən ermənisən. Ermənisən sən. Hamısı ermənidir. Əgər bu poster patara çatmırsa bu günlər burada, onlar da elə ermənidir. Onlar da ermənidir, mən üçün ermənidir. Kim öldürür? Onların əli birdir. Şəkilin ver, bırak. Görə, belə oğlu öldürür. O gün son dəfə bayrağını öpürdü. Bayrağı öpürdü, onu bayrağa bükmədilər. Onu vətən xaini çıxardıblar. Məni xəcalatlayıb qoydular. Bizi xəcalatlı qoydular. 6 ayda bəraət verib. Heç bir yerdə sığmayan şeydir. 4 aydasın 5 ay mənə bəraət verib. Deyir, vermişəm Allahıma şükür elə. Mənə deyir, çox sağ ol de, məsələ bəraət vermişəm. Bax, gəlmişdi bir uşağın hiç üzün görməyib, ikinci uşağın üzün. 4 aydır uşağı, ikinci uşaq. İkinci uşağın üzün görməyib. 5 aylık uşaq idi. Uşaq təzə olmuşdu, ikinci uşağı görmədi. Evet, dünün heç bir ölkədə yok. Heç bir yerdə. Heç ildir biz bu, bütün yer qalmayıb gəzmişik. Buna hansı ana dözər? Oğlum işgəncə ilə öldür. Buna hansı ana dözər desin? Bu polis desin, mənim anam dözər buna. Desin, sual verirəm. Hələ bu xanıma da, hamı polislərə. Sual verirəm, buna hansı ana dözər? Zabitlər, polislər bu işə qalmalısın. Eylətlərim varsa əyə. Doğru gəl beləsi elə. Mənə bəraət verir. Mənə bu bəraəti verir. Neyinə bunun bəraəti? O xanım hardan biləcək ki, sabah onun başına o iş gəlmək. Hamısın burada gələcəksən. Hamısın zorlamasın. Mən adımı dəyişim. Mənə deyilər Azərbaycanda belə işlər. İşgəncə verən mənə deyir ki, mənim bizim kimi valideynləri. Ona şəhidlik veriləcək. Deyir ki, uşaqlarımız əmir quluydu. Sən o adımlar mənim oğlum ölməlidir. 500 manat əsər mənim oğlum ölməlidir. Atasız qalmadı uşaqlar. Harada belə bir şey görünüb. Heç yerdə yoxdur. Bu hamısı bizdədir. Çox şəffaf ölkədə yaşayırıq. Allah'ın belasına gelsinler. Oğula bak, oğula. Oğula bak, oğula. Ah, oğlanlarını meydin yıksınlar. Salah bak, gelin yıksınlar meyitleri. Bana şahit verir. Oğlanlarını meyitleri yıksınlar. Bir uşağın onda olabilir ki, ben ne çekirem. Onda olabilir. Geyinip, gelip elinde de dubinka, seni döyme, ezme, seni mahveleme. Sen bil ki, ay polis, senin başına da boyun gelene. Ben vermeyeceğim hiç kese. Alacağım senin kanını. Sen de bu şaşırmalı.